Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Dünyanın ən məşhur çimərliklərindən birində böyük bir təcavüz qalmaqalı yaşanıb. Çimmək üçün sahilə gedən 15 yaşlı qız dənizdə təcavüzə məruz qalıb. Milli Az qəzetə vatanı istinadən xəbər verir ki, insident İngiltərənin dünyaca məşhur çimərliklərindən biri olan Bormurda yaşanıb. İstirahatçilərlə dolu çimərlik inanılmaz bir hücum səhnəsinə çevrilib. İddiaya görə qızların oynadığı top orada olan bir gəncin qarşısına düşüb, oğlan topu geri atan gənc qızla söhbət etməyə başlayıb. Bir müddət sonra özünə inam qazanan gənc onu suya sürükləyərək təcavüz edib.